eşk, imam eşki. Lola hafız İmam Hasan Askeri aleyhisselam. Kombinler onu diyeyim. Bizim bir çok büyük alimlerimiz, o cümleden Şeyh Müfid, deyir ki, İmam Zaman Ağa 5 yaşından qeybə çəkilməyib. Elə dünya gələndən qeybədir. Çünki barmaq sayı adama İmam Hasan Askeri aleyhisselam İmam Zaman Ağanı göstərmişdi. Barmaq sayı adama. Elə ondan qeybdə idi. İshak adında bir sahabə. Gəldi İmam Həsən Əskəri əleyhissalam. İmam Zaman Ağanı ona göstərdi. Dedi, bu o uşaqdır. Qeybə çəkiləcək və s. Və bu sözü dedi ona. Eşit. Ləvləv kəramətükə ələlləv və ələv hocəcəyim. Əgər Allah yanında hürmətin olmasaydı. İmamların yanında hürmətin olmasaydı. Mâ ərəstu əleyhi kəlimini hazır. Mən bu oğlumu sənə göstərməzdim. Başa Allah. Görsən, onu görmək üçün paklaşmaq lazımdır. Allah yanında da, Əhl-i Beyt yanında da. Ta insan paklaşmasa, Həzrəti Zəhranın Yusifi ilə rabitəyə gələ bilməyəcək. Mərhum təbəssümü də buna diqqət elə, ehtidacda qeyd edib. Bu dediklərin hamısını qoy qırağa, bu bir qırağa. İmam Zaman Ağanın öz sözləridir. Şeyh Müfidə deyib. Gör nə deyir ay Allah. Əgər şiyələrimiz. Sonra dua edir bu sözdən sonra. Allah onları itaatinə müvəffəq etsin. Hey, amin. Tamam, zaman sözləri.